Bəda, burada qapıda gədə, qoy bir dağsın çıxınlarına süpürəyəm. Ata, dəkara çəkin olmuş bunları, yemək üçündür də. Ürəyim yemək istər, neyiniyim? Canın azlar ye, sənin qiymətlərdən xəbərin var ə? Bir həftə süfrədə xonçazı dəli vurdu yoxdur. Ata, elə şey olar. Bəs bayramda nə yey? Ənətər nə yey? Asfatma, orada artıq səməni var, gətir ver buna gölkəsin. Ata, ot yeyim mən, vegetarianam. Xeyr, dana bala. Özdə, sana min dəfə demişəm, biraz yuva elə bala. Şimdi niyə tad yemək istəyirsən? Göt papağı, göt at qapılara. Onun qonşudan yığ gətir, doldur, xonçaya nə qədər istəyirsən ki? Mən sənin yaşında olanda, mənim dədəm o vaxt kətdə evə bazarıq zad eləmirdi. Bayram bazarıq zadı yox idi. Mən gedirdim bütün kətdə, bütün qapılara papağı atırdım. Xonçanı gətirib özümü doldururdum. Dəhşət sən, necən? Ay baba, mənim papağım hardadır? Ay bala, mən nə bilim hardadır? Keçən bayram hara qoymuşansa oradadır da. Hara gedirsən, ay bala, yemək qoymuşam. Sən də imkan vermə, bu uşaq bir dəqiqə rahat otursun. Elə dürt onu, dürt. Hara göndərsən uşaq bayram günü? Otursun bitkə yemək yesin də, bu boyda naz nemət düzmüşəm stolun üstünə. Nə daz, mən nə deyirəm ki? İmkan vermə, o uşaq rahatlıq tapsın. Az pis şey deyirəm ki, deyirəm yəni bütün gün evdə oturur, ana götsün, bayramdır, papaq atsın, eləsin, bir başı qarışsın, gətsin bir evə bir xeyir dəysin, xonçanı doldur. Bir də aman gündə uşağa nəsə bir rahatlıq olar, rahat oturar evdə. Yaxşı dana qoy görüm nədir tutur, da. Kimə də sən gülər, xonça qadağası olar, bu kişi nə vaxt düzələcək? Ay, bu kağızlar nədir burada? Bala, birdən kimsə qapıya papaqsa da atardan, ha? Nafsak sülüsü qoymuşam. Qonşu, bayram mübarək. Yeki adamsan, sənə papaq atan yaşındır. Özü də elə bir atamı tanımırsan, ha? Atanı tanıyıram, dedim bir bəxtim sınayım da. Gözlə bir dəqiqə. Aç papağı. Sənə üçün qoyub. Sənə üçün qoyub. Bəxtini bir daha sınamayın. Nə deyək? Şəkər buranı niyə yemədin? Nə? Şəkər buranı deyirəm. Özün yemədin, o adama verdin. Niyə? Mənə elə gəldi ki, onun məndən daha çox ehtiyacı var. Ürəyi təmiz oğlansın.
Çox sağ olun. Normalda atam mənə ölüvay deyir. Haradasa atamla razıyam. Necə? Bilirsən, atalar hərdən oğulları ilə sərt davrana bilirlər. Axı, niyə? Həyatın nə qədər çətin yer olduğunu ən yaxşı atalar bilir. Onlar oğullarına sərt davranmaqla elə bil ki, dərs keçirlər, həyata hazırlayırlar. Mən əminəm ki, atan səni çox sevir. Yaxşılığını istəyir. Məqsəd də ki, səndə güclü xarakter formalaşdırmaqdır. Sən də çalış, güclü ol. Həyatda hərdən istədiyinə nail olmaq üçün gərək güc tədbiq edəyəsən. Hər zaman saf olmaq, ürək təmiz olmaq sənə baha başa gələ bilər. Çox sağ olun dəyərli məsləhətlərə görə. Adınızı bilmədimi? İvan. İvan Sergeyeviç Turgenev. Çox sağ olun, İvan. Gəldi mi bala? Gəldim ata. Özü də əli dolu gəlmişəm. Bax, yavaş yavaş ucaq bala, gözümə girirsən. Mənim istədiyim nədir? Mən istəyirəm ki, bala, sən adam olasın. Elə həyatda nəyə sonlar olasın. Biz də anamla baxaq, sağa fəxr edək. Biz nə istəyirik? Çox istəyirik ki, bala. Gət o əllətini, gət boşat xomçanın üstünə, ürəyə nə qədər istəyirin deyə. Nə qədər istəsən? Yox, dana indi çalış evdəkinə keçmə, özü gətdiyindən gəl. Эта часть русских земель начала бороться за свои права. Сарам десен чимсе папа атты. Бу чим деса, бала. Чужой адам бу. Мен таныса, бизим кафе папа атмас. Мен өзім асарам, от. Хардады сана, оғлу? На да, оғлум не нишан? Ха, оғлун ұшағы вұрып, торбасын алып әлімден. Оғлу вересен полисе. Тұттыразам хамымызы. Ха, сізін әлізден замат кезе білмір, кісіде рахат кезе білмір. Хамымызы тұттыразам. Çağır görüm onu bura. Açın!